نه خیر، ایشون نه معتاد نه مشکلی داره، خیلی هم آدم خوب و سالمی. پس برای چی میخواد طلاق بگیره؟ برای اینکه ایشون نمیخواد با من بیاد. یواش یواش محو olan نکاحın hekayesi. Son zamanlar xaricdə mükafatlandırılan çoxsaylı İran filmlərindən biri olan Əsgər Fərhadinin Nadirin Simindən ayrılması filmi 2012-ci ildə Oscar mükafatı alıb. Amma xaricdəki qələbə ölkədəki ixtişaşla üst-üstə düşdü. 2009-cu ildə Prezident Əhmədinəcadın yenidən prezident seçilməsi kütləvi etirazlarla qarşılandı. O zaman açıq danışanlar hələ də bunun cəzasını çəkirlər. Rejissor Cəfər Pənahinin film çəkməsinə 20 il müddətinə qadağa qoyulub. And it's perhaps ironic. İronik də olsa, İrandan kənara Londondakı Britaniya Film İnstitutunda yaxşı bir İran filmi görmək ehtimalı daha böyükdür. Filmlərini İranda çəkib göstərməkdə çətinlik çəkən kinorejissorlar belə yerlərə üz tutmağa başlayıblar. İnqar qəşəng, xubə, kəsən adamı bəqiyə çıxı fəqlə. Əvvəl aktrisa olan rejissor Mania Əkbəri hazırda Londonda yaşayır. Bəhərhal hər filmsazı və ya hər şəxsi kim film çəkmək üçün kino rejissora təhlükəsiz və sabit şərait lazımdır. Mən bunun üçün İranı tərk etdim. Çox təəssüf ki, İran rejissorları sərbəst fəaliyyət göstərə bilmirlər. Film çox gözəl sənətdir və bu sənətdə çox gözəl rejissorlar var. Onlar İrandan kənarda yaşayan insanlar üçün də çox maraqlı olan filmlər yaradırlar. Bu ilin Berlin Film Festivalında Cəfər Pənahiyə verilən mükafat da bu marağın göstəricisidir. Qadağaya baxmayaraq, o bağlı pərdə filmini gizlicə İranın daxilində çəkib. Film dəniz kənarı villada gizlənən iki qaçağın müəmmalı hekayəsi haqqındadır. Görünür ki, nə onu, nə də İran kinosunu asanlıqla susturmaq olmayacaq.